Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xüsusi təyinatlı qüvvələrinin hərbi qulluqçusu Polkovnik Tehran Mənsimov 44 günlük vətən müharibəsində keçdiyi döyüş yolundan danışıb. Tehran Mənsimov Azərbaycan qəzetinə müsahibəsində deyib ki, o müharibə zamanı Cəbrailə gələrək müvəqqəti komanda məntəqəsində General Leytenant Kərim Vəliyev ilə görüşüb. Qeyd edim ki, təcrübəli hərbiçi döyüşçü bizim dillə desək, səngər generalı olan Kərim Vəliyevin bu istiqamətdəki hərbi əməliyyatları peşəkarlıqla koordinasiya etməsi döyüşlərin uğurlu gedişinə mühüm töhvə verirdi. Döyüşlərin gərgin mərhələlərinin getdiyi Xocavənd rayonunun icra hakimiyyətinin başçısı Qarabağ müharibəsində könüllü özünü müdafiə dəstələrinin komandiri olmuş Eyvaz Hüseynovun da iştirak etdiyi görüşdə əməliyyat şəraitini, döyüş tapşırıqlarını dəqiqləşdirdik, geniş məsləhətləşmə keçirdik. Hərbi komandanlığın yeni qərarlarını söyləyən Kərim Vəliyev qarşıdakı strateji hədəflər barədə məxfi məlumatları diqqətimizə çatdırdı. Kərim Vəliyev Ali Baş Komandanın hazırlayıb təsdiq etdiyi Şuşa əməliyyatı barədə vacib məqamları dedi və ordu rəhbərliyinin tapşırıqları haqda məlumat verdi. Mənə artıq hər şey məlum idi, deyə Tehran Mənsimov deyib. O əlavə edib ki, sonra Horadizə gedərək Naxçıvandan gələn 160 nəfərlik yeni heyəti qarşılayıb. Tehran Mənsimov bildirib ki, yüksəklikdən geri qaydanda isə ermənilər onun hərəkətdə olan avtomobilini ateşə tutublar. Bir qədər getdikdən sonra maşın piyada əleyhinə minaya düşdü. Güclü partlayış oldu. Maşın aşdı. Mən isə yaralandım. Amma hərəkət edə bilirdim, deyə Tehran Mənsimov əlavə edib.